Nəyə görə həmin vəzifəli şəxslər canlarını, qanlarını vətənimizin, torpağımızın müdafiəsi uğrunda qoymuş bu insanlara qarşı belə qəddarcasına münasibət bəsləyirlər? Kanalımıza müraciət edən baş redaktor Yaşar Rəsulov bildirir ki, oğlu Vüsal Rəsulzadə 2003-cü ildə cəbhə bölgəsində hərbi tapşırığı yerinə yetirən zaman minaya düşərək ağır kəllə beyin travması alıb. Bununla əlaqədar vətəndaşa təqaüd təyin olunub. Şikayətçi əlavə edir ki, oğlu uzun müddət təqaüddən yararlana bilsə də, bir neçə müddətdir təqaüd ala bilmir. Oğlum Rəsulzadə Vüsal Yaşar oğlu 2003-cü il tarixdə cəbhə bölgəsində hərbi tapşırığı yerinə yetirərkən mina partlaması nəticəsində gözünü itirmiş, ağır kəllə beyin travması almışdır. Xəstəlik nəticəsində sonradan ağır epilepsiya xəstəsinə düçar olmuşdur. Uzun müddət Respublika Müdafiə Nazirliyinin hərbi qospitalında müalicə almışdır və 2003-cü ildə həkim komissiyasının rəyi ilə ömürlük 2-ci qrup 50-lik dərəcəsi ona təyin edilmişdir. 01.06.2020-ci il tarixdə Azərbaycan Respublikası Əmək və Əhalini Sosial Müdafiəsi Nazirliyi yanında Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Xidmətindən Mincəsevir şəhər Dövlət Sosial Müdafiə Fonduna məktub gəlmişdir. Və məktubda göstərilir ki, oğlum Rəsulzadə Vüsal Yaşar oğlunun əlillik pensiyası dayandırılır. Yəni, onun əlilliyi ləğv edilsin. Mən bu məktubu aldıqdan sonra Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Tibbi Sosial Ekspertiza və Rehabilitasiya xidmətinin həkim komissiyasının ilkin adlı sədri ilə görüşdüm. Ondan sonra isə xidmətin rəis mavını Mətanət adlı xanımla görüşdüm. Hər iki vəzifəli şəxs mənə bildirdilər ki, sizin oğlunuzu cəbhə bölgəsinə, torpaqlarımızın müdafiəsinə biz göndərməmişik və bizə ümumiyyətlə əlilliklərin ləğv edilməsini Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev göstəriş vermişdir və biz onun göstərişinə əməl edirik. Mən faktla əlaqədar Respublika Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində oldum və nazirlikdə mənə bildirdilər ki, biz o işlərə baxmırıq, ancaq ekspertiza və rehabilitasiya xidmətinə gedə bilərsiniz. Nəyə görə həmin vəzifəli şəxslər canlarını, qanlarını vətənimizin, torpağımızın müdafiəsi uğrunda qoymuş bu insanlara qarşı belə qəddarcasına münasibət bəsləyirlər? Çox təəssüf ki, istər Nazir Sahil Babayev, istər Həkim Komissiyasının sədri İlkin və rəis müavini Məhəbbət xanım belə şeyləri başa düşmürlər, daha doğrusu başa düşürlərsə də biruzə vermirlər və illərlə əlili, əlinin valideynini süründürməkdən həzz alırlar. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və 1-ci vitse-prezident Mehriban Əliyevaya müraciət edir. O, bu məsələnin araşdırılmasını və oğluna təyin olunmuş təqaüdün bərpa olunmasını xahiş edir. Möhtərəm prezident, hörmətli Mehriban xanım, mən sizə müraciət edirəm və inanıram ki, 2003-cü ildən bu günə dək, yəni 17 il ömürlük əlil olan oğlumun hansı səbəbdən, hansı maraqdan Sahil Babayev və onun əlaltıları tərəfindən pensiyasının ləğv olunması səbəbləri araşdırılacaq, günahkarlar cəzalandırılacaq və oğlum əlillik dərəcəsi yenidən bərpa olunacaq. Onu da xatırladım ki, oğlumun himayəsində 3 məktəbli uşaq var və aldığı təqaüdlə ballarını böyüdürdü.